7:20 صبح شما عزیزان شاهد بودیم. سلام علیکم. سهرز خیر هستین انشالله. سلام علیکم. سهرز خیر هستین انشالله. necəsiniz yaxşısınız? Sərbazçılıqdan gələndə də. Anam bana dedi, da qonşu uşağıydı da, gəlsən bazara biraz bizə pencere al. Pencere alıp iki tane de daraq alıp başa vuran daha çok pencerelerin arası gətirib deyib mənə. Həyatım buradan ağ keçərdi, su. Çörpü vardı bizim qapımızda. Bu da döləniydi küçədə. Anam bana dedi ki, da qonşu uşağıydı da, həyin oldu deyildi o zaman. Dedi bizi çöpünü vicə qeyd ha, buralar. Bu gəldi qeyd bir dənə üzüyü var, demə düşürdü ikiri. Eyvah, hacanı. Hə. Bəli. Bu dedi, hər kəs mənim üzüyümü tapsa, bami alacağım. Qonşular düşdü qorda boylu. Bala boygun uşandım da. Zəhra irədim, çörək yapardım, qərəcüllə qeyrədim. Yığışardıq gecələ bir yerə keçəcək, yarışardıq, çörək toxuyardıq. Qəşərdi da. Kesi adına Türkçe. Çəküşdü. Elimizdə bu da yəqin İnşallah. Sağ olasınız. Günlərin bir günündə Şahbasın dürbünündə, soğuk umutlar öz elində. bəh. İndi keçdik Hacabı tərəfə. Bəli. Siz işin çətinliklərindən deyin, Mənim xatirələrdən deyin. çətinliklərim var, Bankı Millinin qabağında xalam gildi işləyirdi. Bəli. Bu ucalıqda nəydivanla nova paradım, Bəli, üstə bəli. gələrdi. Neçə verirdi? 7 tümən. Onu da gəlirdim, paizdir. Xalama dedim, xala, amma oğluma dedim, mənə pul versin, gedəcəyim, xəşəlam gətirəm, Bəli. gərəküllə gəldim, gərəküllə Gərəküllə 200 liraydı, bəli, gərəküllə var idi. Getdi dedi, sən də deyir məndən pul istə, filan kəs də pul istəsin. Deyim, oğlu, mən istəməyim və mən kar gəlsəyirəm 5 tüməndən ötü istəyirəm, əhliyalı rahat deyil. Bədabə. Mənə çörək lazım da, bə. İstət da, o da elə. Bizim xatirətlərimiz tamam hamısı heçdir. Yox baba, ittifaq Heç, bulardılar ki, Hacab. Biz indi Düşündək. bunları eşidək, bizə qulaq sırqası ola. Biz Hə. bilək ki, çətinliklə baxın, mən bunu əziz dinləndələrə ərz edeyim xidmətinizə ki, pulu qolun solun gətirmək mühim deyil. Pula bərnamə rizə eləmək, pulu nə cür xərcləmək. Hacab, mən müəllimçilik eləyirdim. Mən bazinşəst olanda 1 milyon 200 min pul alırdım. Bunların maması Bəli. gün yüzünə gələndə mənim heç yadım 6 tümənə qalmışdım beşər. O cürdür. 6 tümən olmadı ki, Bəli. mən buna verəm iynə vuralar. Bəli. Oradan mən dedim faytona, getdim Şir Xurşidə. Bəli. Şir Xurşiddə orada qoydum bu hələ Zayman olandan sonra mən həmən yeyçi nədir, necə tələbə meydanında, ha, bir udaşıda. Orada mən işləyirdim. Çaydanı qeynədərdim, gərək çaydanı aparadım bimaristana. Bəli. Plaksa dolduraydınız da, hə? Hey baba, çaydanla elə. Çaydanı. Gərək çaydanı aparadım bimaristana. Ləzzəti var da. Bunların hamısı tamam Ləzzəti belə var, yadıma düşəndə xatirət nədir? Bəli. İndi deyirəm, bax, bizim də ona da təmiz vardı.
5 tümən köməklik eləmədilər ki, məsələn mən bunu yeyib O cürdü, bəli. Hacı abi, o vaقعا siz buyurduğunuz sahihdir. Vallahi, O zaman müsibət. çətinlik idi. Çox müsibətidir. Nəvə mən 3 tümən işləyirdim. 3 adama 3 tümən Bəli, işləyirdim. İşsən. bəli. O zaman ətin kilosu neçə idi hacı abi? 8 qirə. 8 qram. Və demək olaydı ki, bir nəfər istəyərdi, yəni ev icarə tutacaq, neçə verəydi? O zaman icarə tutan yox idi. Hər kəs bir çalamada oturardı, icarə tutan yox idi. Hələ bir dənə çalamada oturardı. Bizim özümüzün bir dənə otağımız vardı. Yarısında palaz vardı, yarısında kuru yedərdi. O Həsir. cür idi da. Həsir bir məbət nəsir idi. Heç kəs yox idi. Bəli, o cür. Zaturadan hələ tənəbi tağlar indi zat olubdur. Bəli, bəli. Belə. Hacı abi, qədimin evlənməklərindən deyiniz, xatirəzdən deyin, toyuzdan deyin biraz. Elə evlənməyə deyirəm də, gözə Hə. müsibət çəkmişəm də. Müsibət deyirəm. Hac xanımla araz nəcür idi, onu Yox. deyin. Elə haçanla aramız yaxşı idi, pis deyildi. Allah səlamət Elhamdülillah. eləsin inşallah. Hac xan vardılar da indi. Bəli. Allah səlamət eləsin. İndi o da yeriyə bilmir. Bu Mən şəkildə- özüm də yeriyirəm, çox çətinliklə Bəli. yeriyirəm. Hacı Belə. gərək şükr eləyək sizlərlə bizlər. Maşallah, maşallah Allah sizə həmişə ömrü versin. Allah səndən 120 yaşındalığınızı görək, səlamətliyinizi görək, şadlığınızı görək. Əlləşdən faydası yoxdur. Yo, olsun. Çox hacı, yaşamağın sizlər faydası bizə- yoxdur. Yo, sizlər bizə vaقعا böyük, bizə bərəkətdir başdan dibə. Hacı daha xatirələrzdən bayramlar nə cür eləyərdiniz? Bayramlar heç nədə. Çərşənbə surut tutardı, ot yandırardı qəşəsənə. Ben gedərdim onun evinə, o gələrdi bizim evimizə. Belə dölənərdi. Hacı, o zaman yadıma gəlir, mənim rəhmətli ağam, dadaşım, mənim də ağam belə Duz meydanında olaydı. Burada. Bəli, ağay Əbulhəsəni ilə divar be divar idi. Mənim ağam qənd, çay, şəkər, onun da kənarında yün ilə toxum satardı. Toxum satardı. Toxumla yün evimizdə ənbar olaydı. Qənd o, şəkər o, nabat o, çay o filan da dükanındaydı. Nahardan nahara olaydı haca. Mənə bir dənə bir qablama verərdilər, göymüşdünüz o cinqor 3 dənə təbəqə idi. Sizin varınızda gələndə sizə inşallah o da görür. 3 təbəqə cinqo zad idilər. Birinə məsələn aş olsaydı aş tökərdilər, birinə düyü tökərdilər, birinə də xuruş tökərdilər. Gətirərdim, verərdim. 1 qran alaydım evimizdən, gətirərdim, verərdim. Mən dadaşıma hərdən də gələrdim, burada ağlayardım, yadıma gəlir. Bir günlərdə bir sillə yedim. Dedim o maşını görmüşəm, o maşını alırsın dedim. Mən əsir oldum axı sənin əlindən. Elə maşındır ki alıram mən. Dedim yox, bir dənə böyük yekə maşını alıbsan, onun 6 dənə də balasını gərək alasan. Dedi evini yıxılmasın. 6 dənə də balası. 6 dənə də balası. Axırda aldırdım da. Hacamı da deyim ki, çıxsın xatirələr. Gündən bir günündə mən nəvəmə deyərəm, Şah Abbasın dürbünündə. Soğuk yumurtalar üzerinde. Əhsən, onu da buyurun siz. Bəli. Haca, gecə 12-də bu Cəvadiyə bazarının əvvəlində bir kişi var idi, əsbab bazı satardı. 12-də dükan açdırıbmışam, mənə qətar alıblar. O qədər ağlamışdım, gecə yazıq kişini ceypardan tapıblar, gətiriblər, açıb, qətar idi, belə qoydun reylin üstünə. Döləniydi. Bəli, dölən idi, vəsətə dedi, bu cür zatça, bugün çal idi. Bu da mənim salam aleyküm. Halı havam idi. Deyirlər, əsir olduq biz sənin əlində. Deyərlər, qədim şuluq uşaq, axırı aram ol. Bu da mənim aramlığımdır. Hələ bu cür vəziyyətlər. O ki dərəsində elə kalabalada yatmışıq ki, Allah göysətməsin. Gecələr bəs qaat zorda ki, Gecə qaladı orada, çölün ortasında heyvanət filan, qaranlıq, bərqi yox, su yox. Heç zətdə. Düzdür. Bizim xatirələrimiz çox elə daha nə deyil, Bəli. heç zətdə. Bir də qədim zaman belə düyümüzat yeməzlər. Mənim anam deyir ki, Yox bir idi. çarşənbədən çarşənbəyə bir də çillədə deyir biz düyü Bir pişirərdik. çarşənbədə onda giydə düyü. Bəli. Giydə düyü pişirərdi anam. Bəs Allah salam rəhmət süt tamam, ayrı bir şey yox idi. Heç zət almazdılar. Həllədik. Nə şərşənbə vardı, nə filan var. Varanlar hər şey olur. Nə mənə Bəli. vardı, heç zət yoxdur ki. Qədim zaman ki, qolu birdən məsələn dururdu, adam qonaq gedirdi biri-birinə. Məsələn, fərz eləginən axşamdır, şamı yeyibsən, həmsayəyə getməyi, kürsü başında oturmağı oladı bu Elə biraz. Allah deyirəm də. Şam işi yemişdik, bizim bir bazı mər vardı. Elə şamı yemişik, uşaqlar gəldi, durun gedək dayı oğlum gilə. Bəh. Gedərdi ora.
Geçen orada sovadı. Bəli. Sabahkən elə axşam şamı yemişik gələcəkdik. Bəh, bəh, Gündə bəh, bəh. fəqət bizim gün bərnaməmiz bu Səfa idi. və səmimiyyət var idi. Ya, deyirəm Daha ya. ayrılıq yox idi. Yox, Qədim əslən elə zaman elə siz buyuran təkin. Rəftamət çox idi, rahat idi. Məsələn mən dururdum axşam başlayardım, sizə deyirdim Tac xanım, bu abqışdan suyun biraz çox at məsələm. heç abdest tapa bilirdin. Abdest tapa Şirəti, bilirdin. saca ola da deyil. Nə mənə aşdan, şilədən heç zət yox idi. Dar düyünün məsələn pişirirdilər, içində dardanırlar. Görüblər. Yarmada. Yox baba, düyü. Aha. Cigə düyünün Cigə içində. düyü görmüşəm Ya, mən. onun içində dardanırlar. Aha. Eyni elə bir darıdır. Onu görməmişəm. O- yox. Ondan məsələn pişirərlər ki, bunu ye görək nədir yeyəcək. Bəli. Allah səlamətlik. Heç zət. Mənim yadıma gəlir haca qədimin qəzalarından aş idi, kələcoş idi, qablı idi. Qablı idi. Ondan sonrası qovurma şorbası idi. Qovurma şorbası. Mən əlbəttə qovurma istəmənəm. Mən yağ şorbası ilə xama şorbası, kərə şorbasını çox istərəm. Çox istərəm. Bəli, abquşdan çox mən küftəni, rizə küftəni, bəli şorbanı istərəm. Belə. Bəli, belə rizə küftə. Daha nə mənə qəzalar yadınıza gəlir? Elə bu idi, daha bir şey yox idi. Bir dənə də qəza yadınızdan çıxıbdı. Çürütmə. Ha, bir də çürütmə vardı. Rəhimcildə Quru qonaq daş. idi. Xoləndə bildiyim Roya xanım çürütmə. Quru daşı. Ona da deyərlər qurudur. Quru daş da yeyərdik. Bəli, Evet, quru daşı. Bəli. Kələcoş. Kələcoş. Qədim zaman deyərdilər aşdı kələcoş deyir, ya mənə xoşdu. Bu da qədim. Deyərdilər aş, qapıya kimi Yoldaş. yoldaş. Bunlar da bir sözlər idilər. Ötələ. Mən fikir edirəm ki, və qolu məruf mən soruşduqlarımı soruşmam və siz də sorun nə mənə zəifizə gəl. Şeylər ki, yadavarlı xatirələr. Yadınızda nə mənə var deyin də. Deyin də qalmaz. Aha. Bir də Hacı xanımın aşpəzisindən deyin. Qədim zamanı qəzalarından aşpəzisindən deyin. Onun aşpazçılığı vaqən doğrudan aşpazdır. Bəh, bəh, bəh. Nə mənə toy olaydı, ondan sonra biri məsələn dünyadan gedib, filan Allah eləyib. rəhmət eləsin. Hamısının qəzasını bu pişirər. Maşallah, maşallah. Yani o sene nümunaydı. Bəh, bəh. Əslən aşpazçılıqda Vaqən, nümunə idi, yeşil yəni. Vaqən, vaqən. İndi bir yer qocalıb, zədələ bir. Gənə də məsələn birdən bu uşaqlar gələrlər, Bəli. o özü baş qatmasa heç yer bir eləyəməz. Bəli, bəli. Ha. İnşallah səlamətli Bəli. olsun. Dərman da yona bilirlər. Aha. Dərman daşlarımız var idi bizim qədim zaman. yarma bəli. çəkmək üçün. Yarma çəkərdik, bəli, bəli, bəli. Hə. Siz zehninizdə nə mənə keçir, sizdə sual eləyin. Bir dənə daşım vardı, onu qəşəng sındırıram aradan, 2 dənə ləpə daşı yonaram. Bəs onların dəqiqən zadları var da, hərəsinin bir əndazəsi var. Hərəsinin əndazəsi Məsələn, bu var. buğdanınçıdır. Bu da yarmanınçıdır. Yarmanınçıdır. O da məsələn ləpədən ötürür. Ləpəninki bu yeşəlikdə olur. Bəli, bəli, bəli. Ki əzməsin bunu. Aha. Ağa bas o mənim. Hə? Bas o mənim. Em bas o mənim. Hə. Bunun için bize bir dənə ətdaşı veriblər. Bəli, bəli, bəli. Bəli, mütəəssifانه heç bazara getmişik, toxmağına tənbəllənmişik olaq. Yəni Düzdür, bəli. gözlərimiz Mənim elə rəhmətli mamam da ta axırlara kimin ət daşı ilə döyərdi. Və Bəli, qeyn küfdə anamda döyərdi. hətta ət daşı ilə döymək, ətinlərdə saqqız təkin yapışmağı İndi görürsən Bəli. sonra mən İndi çəxliyində heç heç şey. Heç şey. Dosiyaya salırlar, bölümün ləzzəti də olmur, məzəsi də olmur. İndi o da evdə qalır, ət daşı qalır. Bəh, böyük. birik. Bəh, ya biraz Yəni ləpələri çox döyməzlər, Aha. o ilə yapışır bədənəsinə. bədənəsinə. Bu Ləpə- fikrin vursan geri bir də qovzan atayım. Topu təçin. Bəli, mən uşaq idim, gedərimdən ağam da kilisə çarrağında daş yonaydı. Bir də keçəndə orada çox vaxt gedərdim ağamın yanına. Bəli. Yer dolu olaydı xırda daşla. Yəni yeridikcə bunlar qıçın altında dəybəşəydilər. Bir şey yadıma gəlir, ağam elə bir orada oturmuşdu, daş yonurdu. Mən də tələsik yenmişəm, uşaq idim, 5-6 yaşım vardı. Qaçdım ağamın yanına, qabağına, o da qəşəng yıxıldım, hər yerimi yaraladım. Durdum ağlaya-ağlaya qoydum gəldi. Sabah səhər var. Məsələn. Mənim ağamcil evləri qəşəng usul üzündəndir. Bəli. Bizlər kimindərik, yatalar yarısına, Düzdür. belə yarıb neyəcəm. Rahat, 3 yarımda mən namaza duracam.
Hacı abi sizi çok yorduk. Xahiş Bağışlayın. edirəm, İnşallah xahiş görüşəcəyik. Çox Amma məmnun. sabahlam inşallah. İnşallah mən Saati neçəni nahardan desəz? sonra kəsərəm onu. Əlləz ağrımasın. Qurbanam da sağ olasınız. mən onu Çəşm qurbanam. Çox kəsərəm. xoşal oldum. Onu mən İnşallah kəsərəm, hazır görüşərik. edərəm, Sağ sabah olasınız. gəldiniz, Qurbanam. qonaram. Sağ olasınız. Məmnun. Təşəkkür. İnşallah sabah qərar. Dizimiz düşsün. Həm filmimiz düşsün da yadigarıdır. Hacı abi, bu əkizimizi salır. Bu da qəşəng düşürük burada da. Baxın. عزیزان همراه متشکرم از اینکه تا اینجای برنامه با ما همراه بودید و امیدوارم که این ویدیو هم مرتوجه شما عزیزان واقع بشه. امید که با لایک هاتون، با کامنت هاتون، با نظرات خودتون، با انتقادات و پیشنهادات خودتون و حتی سوالات خودتون ما رو در این زمینه یاری بکنید که بتونیم یک آلبوم بسیار کامل و خوبی رو از شهر باستانی و پرارزش شهرستان خوی، آذربایجان غربی و ایران رو برای همه عزیزانی که علاقه‌مند به ایران و فرهنگ ایرانی و سنت‌های ایرانی و کل مسائل ایران هستند رو تقدیم بکنیم و یادگاری باشه برای آیندگان. امیدوارم که همیشه خوش و خرم باشید و سلامت. به امید دیدار شما عزیزان در برنامه‌های بعدی. خداوند یار و نگهدارتون.